Mən Naxçıvandan bura özüm gəlməmişim. Məni bura dəvət edib. Şəriklərin gəlin, burada bir vəzifə tutun və bərabər bu məsələlərin həll olunmasına iştirak edin. Mən Azərbaycana xalqımla bir yerdə olmaq və xalqımın bağlı gündə ona köməkçi olmaq üçün gəlmişəm. Onda məni qəbul etmədilər. Ondan sonra da demişəm, dəfələrlə də demişəm. Mən heç bir vəzifə tutmaq iddiasında deyiləm. Bu gün də deyiləm. Bu dəqiqə buradan çıxıb gedə bilərəm. Ancaq bəzi adamların heç bir iş görmədən gəlib təsadüfi bu salda oturub bağır vəziyyətdə məsələni mürəkkəbləşdirməsi məni hiddətləndirir. Respublikasının müstəqilliyi orada hayat edəcəyəm.